Şəmkirdəyik, Balıqovundayıq. Qarbaqlar düzmüşük. 2 saat olar, 3 saat olar gəlmişik, səhər-səhər. Yaxşı bir yerə düşmüşük. Qapı ilə üzmək özdür. Hə. Kir və salam mələküm. Yəni, belə deyirəm ki, hamıya salam da. Ah, sakal. Tutdum balığım, dənə reklam eləyim də. Olar. Qodu tutdur, kirvə, baxım. Bir. Bu da iki, ikinci dənə çıxardı. Bax, 5 dəqiq olar. Gəl görək, ah, sakal. Hələ yeşəyəni çıxar, bir yeşəyə baxaq. Yavaş yavaş gətib qırlar. Oh, maşallah olsun, ey maşallah. Qəşək. Bir əliqə qaldır onu qəşək, qulağından tut. Əla. Qəşək, bir 5 yolu var. Olar mı 5 yolu? Əla, əhəmsəl. Belə qıçandan tutuyorum, qıça boyuna var. Hə, qıça boydansa qəşək, 5 yolu var. Bərəkətli olsun, əla. Bunu bağlayıb suya qoymağa yaxşı olur, diri qalır. Çünki setkəyə yerləşmir, bu bir. Öləcək setkada. Plus da ki, meşoq qalsa, meşoq da dönür. Bunlar da kartdır. Hə, o biri varlara baxın. Hə? Qəşək, əla, maşallah olsun. Tezdən yaxşı gəlir, hə? Qəşək, bırax geçsin. Bu yaxşıdır, bu setkada dalga öldürür. Sat küləkdir, dalga da hər yer. Əla, şirin ağızda. Hə? Onlar da gətirsən. Kimə? Gəl çəkim görüm. Səncənə baxım görüm. Budur. Bu ip yaman boda düşüb. Bəh, bəh, qəşək bordaqlamı sələ bax. Hə? Hə. Həla. Çıxartmışam, gət bordaqla. O geçsinlər. Bir-birinə təlim geçsin qaba. Ne getmə, bükürmə. Parmaqları atmışıq. Gəl görə, orada da bir gizlim var, hə? Əla. Hə? Hədə dalga öldürür də, belə yaxşıdır. Baxın. Hə, maşallah olsun, var da, hə? Alt dənə. Əla. Əla. Şirvə. Qarmaqları Saparovkaya turla, gələn vaxtıdır.
Çöpü yaxşı bastır onu. Spiliklər də düzülübdür. Sat qarmaqların biri gedəcək. Yaxşı ki, bu palatkanı gətirmişik. Gecə yatmaq rahat olacaq bunun içində. Küləyə qabaqlanır, şeyhin qabaqlanır. Gecə birə söyüq olur. Yaxşı. Bu qədər kifayətdir. Ardı gəlsin.